Əziz həmvətənlər, əziz həmvətənlər, ilk növbədə hər birinizi bütün təzyiqlərə rəğmən, hədələmələrə, şantaja, ruhdan salmalara rəğmən, qorxuya, biganəliyə, ümitsizliyə qalib gəlib bu meydanı yenidən doldurduğunuz üçün hamınıza təşəkkür edirəm, xoş gördük sizləri. Xahiş edirəm, şəxsi şüarlar səsləndirməyək. Əziz həmvətənlər, biz bu meydana gəlməyə bilməzdik. Əlikrəm Xurşudov, Elçin İsmayıllı, Ziya Əsədli və daha 150 nəfər siyasi məhbus, vicdan məhbusu bizim onlara dəstək verəcəyimizi gözləyir. Biz buradan onların hamısına azadlıq tələb edirik. Əziz dostlar, biz miting qabağı sizi narahat eləmirik. İki məqsədlə. Birincisi, istəmirik ki, miting qabağı təzyiqlər mitingin özünə hazırlığı gündəmdə arxa plana keçirsin. İkincisi, miting qabağı təzyiqlər haqqında ona görə məlumat vermirik ki, siz narahat olmayasınız. Çünki bu təzyiqlər mitingin təşkilatçısı olan partiya funksionerlərinə aid olur. Bu dəfədə qorxaqlar partiya funksionerlərinin evlərinin qarşısına post qoydular. 80 nəfər bu saata qədər saxlanılmış, hədələnmiş Xalq cəbhəsinin funksioneri var, onların 7 nəfərinin haqqında inzibati həbs cəzası verilib. 3 nəfəri Aqil Əli Məhərrəm, Faiq Nağıyev, Hikmət Əliyev miting komitəsinin üzvləridir. Qorxaqlar mitingə mani olmaqdan ötürü əsas miting heyətini həbsə atıblar siyasi məhbus kimi. İkinci heyətimizi də həbs eləyiblər. Müsavat partiyasının onlarla funksiyonerini polisə aparıb təzyiq eləyiblər. Çalışıblar ki, bu miting təşkil olunmasın. Amma bacarmayıblar. Çünki bura gəlmək sizin qəlbinizin hökmü olub. Siz bura gəlməklə hökumətin planlarını pozmuşsunuz. Və mən sizə bir daha təşəkkür edirəm. Bu hakimiyyəti daha 7 il uzatmaq haqqında düşünməyin. Çamadanları yığmaq, hakimiyyəti tərk etmək, xalqın mandat verdiyi siyasətçilərə seçki yolu ilə hakimiyyətin keçməsinə imkan yaratmaq lazımdır. Gedin artıq, yetər! İstefa! İstefa! Bundan öncə Şərqin ilk cümhuriyyətini qurmuş Azərbaycan xalqı bir ailənin 45 il onu idarə etməsini özünə təhqir hesab eləyir. Haqqınız yoxdur Azərbaycan xalqına aşağılanmağa. Azərbaycan xalqı istedadlıdır, qürurludur, özgüvən yerindədir. Bu əsarətə dözməyəcək və sizə bir daha uca səslə bu millət buradan deyir. Bəsdir, yetər, əl çəkin bu millətdən! İstefa! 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 15 illik hakimiyyət nə ilə xarakterizə olunur ki? Çox yaxşı mı idarə etmişsiniz ki, hələ bu hakimiyyəti uzatmaq haqqında planlar qurursunuz? 15 ildə bu yerinin altı da üstü də xəzinə olan millətimi
kasıbçılığa düşar etmişsiniz. Sadece son 3 ilin ərzində 2 dəfə yarım kasıblaşdırmışsınız bu milləti. Onun sərvətlərinə əl qoymuşsunuz. Sərvətlərini ölkədən daşımışsınız. Ətrafınıza oğruları, korrupsiyonerləri toplamışsınız. Xalqdan ayrı düşmüşsünüz. Hansı haqqınız var ki, belə bir anti-xalq hakimiyyəti bir daha davam etdirmək fikrinə düşəsiniz? Yetər artıq! İstefa! İstefa! Ağlın, pensiyonerin, tələbənin, evdər qadının cibinə girənlərin, bu ölkənin minlərlə vətəndaşını bu illərdə intihara sövq edənlərin, Qarabağı bu müddətin ərzində işğalda saxlayıb, ermənilərlə dostluğun niskilini yaşayanların, Azərbaycan xalqından ayrı düşmüş, Azərbaycan xalqının acısına acımayan, sevincinə sevinməyən, Hər cür fəlakətdən onu qorumaq üçün əlini tərpətməyən anti-xalq hakimiyyətə bu ölkədə yer yoxdur. Əziz həmvətənlər, biz inanırıq ki, Azərbaycan xalqının malını yiyənlər həmin o kasıbın çanta ala bilmədiyi üçün intihar etmiş körpənin, məktəblinin xəstəlikdən müalicə olunmağa pul tapa bilməyən bizim vətəndaşlarımızın kasıblıq içində dünyasını dəyişən amma ömrünün sonuna qədər övladının sığorta pulunu ala bilməyən şəhid ailəsinin Malını yiyənlər onu axıra qədər yiyə bilməyəcəklər. Bu günlərdə gördünüz, Qəddafinin 16 milyard avrosu təkcə Belçika banklarında idi. Yiyə bilmədi. Aferistlər yedi. Bunlar da yiyə bilməyəcəklər. Ona görə də biz bu mitingimizdə həm də korrupsiyaya yox deyirik, talana son deyirik. Çünki o talan olunan sərvət bizimdir, millətindir. O uğurlanan sərvət bizimdir, millətindir. Biz mübarizəmizi heç nədən asılı olmayaraq davam etdirməliyik. Əziz həmvətənlər, sizi ruhdan salmaq istəyənlər var. Sizin bu fədakarlığınızı kiçiltmək istəyənlər var. Fikir verməyin onlara. Biz 88-ci ildə meydana çıxanda da bizim hərəkatımıza kölgə salmaq istəyənlər var idi. 90-cı illərdə istiqlaliyyət üçün barikadalara gedəndə də bizə ağız büzənlər var idi. Ondan sonra biz Qarabağa könüllü gedəndə də bizə qarşı olmazın qara piyarı aparılırdı. Hər zaman millətə qarşı olanlar olacaq. Hər zaman rejimdən qidalanıb sizin bu fədakarlığınızı kiçiltmiş olanlar olacaq. Siz onlara fikir verməyin. Bu ölkənin bütün haqlarına sahib olmaq üçün, bu millətin özgürlüyünə, ədalətinə sahib olması üçün yola davam deyəcəyik, mübarizəyə davam deyəcəyik, azadlıq deyəcəyik, Azərbaycan deyəcəyik. Eşq olsun sizlərə! Eşq olsun!